Necə olur ki, Ukrayna ilə bağlı Avropa Şurası və Amerika Birləşmiş Ştatları hər zaman onu bildirir ki, biz Ukraynanın ərazi bütövlüyünü qoruyuruq və eyni zamanda ona hörmət edirik. Və necə olur ki, Azərbaycan kimi dövlət, yəni 24 il Azərbaycan dövləti müstəqil dövlətdir və 24 ildə Azərbaycan dövlətinin Qarabağ problemi kimi bir problemi mövcuddur və müharibə mövcuddur və okupasiya mövcuddur, təcavüz mövcuddur və bu baxımdan nə Avropa Şurası, nə ATƏT, nə də eyni zamanda Birləşmiş Ştatları burada heç bir iş görmür. Yəni, açıq aydın Azərbaycan ərazi bütövlüyünün hörmətinin haqqında heç bir şey bildirmir. Bu baxımdan bu bir də nəyə göstərir ki, ümumiyyətlə aydındır ki, bu Avropada İslam və xristiyanlıq problemi mövcuddur. Bu işlərdə mən düşünürəm ki, Azərbaycan tərəfi diplomatik baxımdan işləri həll etməlidir və mən hesab edirəm ki, burada həm dünyada olan mass media ilə iş görmək lazımdır, diplomatik kanalları işə qurmaq lazımdır ki, bu işdə məsələn Azərbaycan ərazi bütövlüyü yalnız sözdə deyil, işdə də özünü göstərsin.